Bu gün sizlərlə dadlı, ləzzətli, bol meyvəli kekin hazırlanmasını bölüşürəm. İki ev qabı kərə yağı ilə yağlayıb soyuducda gözlədirəm. Qaba yumurta, şəkər tozu əlavə olunub ağrana qədər qarışdırılır. Üzərinə süd, duru yağ əlavə olunub 1 dəqiqə qarışdırılır. Kakao, qabartma, vanilin, un əlavə olunub məhlul təkrar qarışdırılıb Yağlanmış kek qabına əlavə olunub əvvəldən qızdırılmış sobada bişirilir. Kek hazır olunaqədər krem hazırlayaq. Süd, un, qaradalın nişastası, şəkər tozu əlavə olunub qarışdırılıb ocağın üzərində qatılaşana qədər bişirilir. Hazır olan kremin üzərinə kərə yağı əlavə olunub, yağ əriyənə qədər qarışdırıb kənarda gözlədirik. Soyuyan keki şokoladlı sosla hər bir tərəfini isladırıq. Üzərinə xırda doğranmış qarışıq meyvələr əlavə edib, hazır olan kremi əlavə edirik. İstəyə görə üzərinə meyvələrlə bəzəyə bilərsiniz. 1-2 saat soyucuda gözlədip sifəyə veririk.